Neyin adın sen? O da benim anamı öldürmüştü. Ben sana dememiştim. Hiç dememe lazım değil. Ben sana demiştim dememişti. Dugar, Dugar! Dugar ayol, kurban olur sana Dugar! Dugar ayol, kurban! Başa düşmedim. Siz kimsiniz? Atan gelir başa salar. Gelin defa gelin de bir boşluyorum. Ama itiraf etmemizi gözlerim. Senin, atamın. Sen ne danışırsan. Hayan demek istersen ki sen cevap vermeyeceksin. Yaxşı onda özüm cevap olarım. Bura gelmekte məqsədin nədir? Atam ne? Sen özün getirmiştin. Atana hekimliği eleyim. Ben sana şans vermiştim. Kamran. İşe gitmem seninle oğlum. Gel, yaxşı geldin. Almaz xanıma sana sözüm vardı. Bilirsən de ben anamı axtardım. Onu tapmaq asan deyil bala. Özü boş boşuna yorma. Mən bir iz tapdım. Necə razılaşdın bu işlə? Necə necə razılaşdım? Axtardım ki, tapmışam. Belə iş axtarırdın sən? Uşaqlar, sakit olun, sonra danışarsınız. Biz sakitik xala. Sadəcə Reyhan yadından çıxıb ki, mən əvvəlcə sürücü olmuşam. Mənim yadımdan çıxmayıb, mənim çox yaxşı yadımdadır. Amma sənin yadından çıxıb ki, sürücü işləyə-işləyə işlədiyin qıza vurulmuşdun. Hə, aydın oldu sənin dərdin. Müdürüm xanım deyə qısqanırsan. Bu belə gülməli məsələ deyil, mən ciddiyəm. Onda otur ciddi-ciddi fikirləşir, mən işləməsəm nə yiyəcəksən, nə içəcəksən. Uşaqlar, siz bir-birinizi eşitmirsiniz, söz güləşdirirsiniz. Xala, sən əmin işinə qarışmamsan, ona həmişə inanmısan, amma Reyhan... Reyhan şübhələnir. Sənə məsələ aydınlıq getir, onu başa düş. Yox, mən başa düşmürəm ki, başqa iş yox idi. Niyə dirəşmirsən ki, gedib o qızın sürücüsü olasan? Sənin kaprizivə görə bu işdən çıxan deyiləm mən. Emin! Bəli, Reyhan xanım, sənin istədiyin olmayacaq. Kamran. Hı? O izleyir ne? Ne izdi? Nədir ki? Deyirəm o tapdığın iz ne izdi ki? Sənin anandırsa mənim də yoldaşımdır da. Yoldaşım da, hə? Mən anamı yaşadığını biləndə sən mənim suallarıma cavab vermədin. İndi məndən cavab gözləyirsən, hə? Əslində, yox. Deyirəm, bəlkə heç onu axtarmayasınız, tapmayasınız. Niyə ki? Niyə? Bir qadın nə qədər böyük səhv edə bilər ki, yoldaşıma belə şey desin? Hı? Niyə görüşməyək ki? Bəlkə o quldurdu, bəlkə cinayətkardır. Bilək də, ha?
Belə ki, hamımızın ona zəhləsi geçsin. Hı? Yox, yox ama. Mən demək istəyirəm ki, bütün bu illər ərzində əgər o bizi axtarmayıbsa, bəlkə bizi görmək istəmir. Ana uşaqları nə görmək istəməsin ki? Hı? Amas xala, elə sən söhbətin içəsən də, belə deyim. Özünü qoy həmən ananın yerinə. Niyə uşaqları görmək istəməyəsən, hə? Bilmirəm. Yox da, indi özünü onun yerinə qoy da. Təsəvvür ki, uzaqda iki uşağım var, övladım var. Ananın xəbəri yoxdur ki, uşaq onu hər dəfə yuxusunda xəyal eləyir. Sinif yoldaşını, məli uşağın anasının gözündə, üzündə həmişə onu görür. Hə? Niyə? Niyə eləməsin ki? Mən artıq dözə bilmirəm. Amma görürsən, bax, biz o dözə bilmədiyin həyatı yaşayırıq. Yəni, bu ananın bir qıran vicdanı yoxdur, hə, ata? Heç yoxdur da, hə? Mən anamı tapacağım. Tapacağım, soğuk söyləyəcəm. Gəlməməyinin səbəbini soruşacağım. Nəticə nə olursa olsun. Soruşacağım. Ne olup? Ne olup Vüqara Elman? Vüqara bıçaklı. Ne? Seba, Seba, Seba otur. Sevinç, sakin ol. Sevinç, otur. Sakin ol. Rahat ol. Her şey yaxşı olsun. Seba, eşitirsin. Sakin ol. Sakin ol. Vüqara heç nə olmayacaq. Sakin ol. Hər şey yaxşı olacaq. Hər şey yaxşı olacaq. Mənim qardaşım güclüdür, bacaracaq o. Niyə mənim Vüqarəmi öldürmək istəsin? Kim eləyib bunu, əmi? Sakit ol. Vüqarə yaxşı olacaq. İşidirsən, canım. Deyəsən, şirin-şirin söhbətlər yada düşür. Cavab verib ki... Yox, xəbər yoxdur. Necə yəni? Birdən kağız qarışır yəri. Aslında mən də ağlıma gəldi o. Amma yox, ola bilməz görməsin. Bəlkə də görməzlikdən gəlir. Bu sənin sevgilindir, münasibətiniz də ciddidir. Ola bilməz ki, o qız sənin evli təklifi görməzliyidən gəlsin. Bilsəydi, burada oturmazdı ki. Bəlkə evi aparmağı utanın. Nəyə, Rəşid, bəlkəni əkiblər bitməyib, ha. Bu məsələni uzatmaq lazım deyil, gedib özündən soruşmaq lazımdır. Hə, Nadir? Nə, hə? Hə, deyirəm, soruşmaq lazımdır. Kimdən? Kəncırız adam. Kimdən olacaq? Qızın özündən də. Burada variant deməkdənsə gedib birbaşa özündən soruşmaq lazımdır. Nə
Sen o iş hakkında yaxşı fikirləşmisən? Ha, abi. Elə də rahat həyə deyir ki, güvən narazılığı eləyən bunun həyat yoldaşıdır. Yani o yersiz kapriz edir. Sen de yersiz direnirsen. Özde ki ben deyirəm susun. Hiç becinizi almışsın değil mi? Yani ben bir defa sussam o olabileceği hemşe haklı. Oğlum, bir defa sen susmak istemeyeceksen, o bir defa o. Böyle de ara daha da açılacak. Hala koy ben işe gedim. Biraz keçsin, öz görəcək ki, heç bir problem yoxdur. Yəni, sən heç vaxt səhv ola bilməzsən, hə? İndi belə çıxır ki, kişi düzdürsə də, səhvdirsə də, qadın susmalıdır. Əmi, mən səhv deyiləm axı. Yenə başladı. Ha, sən hökum verirsən, hə? Hökum. Qadından məsləhət qəbul eləmək istəmirsən sən. Oğlum, əgər tək yaşayacaqsansa, özün qəti hökm verə bilərsən. Yox, əgər bir yerdə yaşayacaqsansa, məsləhətə qulaq asmalısın. Belədir. Məsləhət almaq heç kimi kiçiltməz, heç kimi ağılsız eləməz. İndi qadındır, oturun, danışın. O əgər sənin istəyinə qarşıdırsa, danışın. Birini o düz deyər, birini sən düz deyərsən, sonra ortaq bir qərara gələrsiniz. Sonda yenə qərarı sən verəcəksən. Əmi, eyni şeyləri təkrar-təkrar danışmaq vaxt itkisi deyil ki. Emin, qulaq as. İblis bir dəfə yığır əlaltılarım. Deyir ki, ən böyük pisliyi kim eləyibsə, o mənim ən yaxınım olacaq. Bu əlaltılarım biri başlayır, deyir ki, nə bilim, kiminsə duasını yarımçıq qoydum, kiminsə allatdım. Axırda biri deyir ki, mən ərlə arvadın arasına girdim. Qısqaçlıq saldım ortaya, inamsızlıq saldım. Bu iblisin xoşuna gəlir, həmin o əlaltısını çəkir baş tərəfə. İndi bala, Reyhanla sən də qısqaçlıqla, inatkarlıqla bir-birinizdən ayrı düşürsünüz. Nə Reyhan dediyi olacaq axırda, nə də sənin. İblisin istədiyi olacaq, başa düş. Bu cür olmaz axı. Şəfiqəm, mən azmışam, dur gedək. Mənə bir çiçək yemə. Baş üstə. Gəl. Hələ pür rəngi çay da dəmləyərəm sənə üçün. Ən çox xoşladım. Kaş bütün ailələr sizin kimi qocalar. Biz də onlar kimi olaq deyirsən, ha? Buna görə mən səndən üzr istəməliyəm. Sən? Üzr istəmək? Hə, üzr istəmək. Çünki sənin fikrindəki şübhələri, narahatlığı yığışdıra bilməmişəm. Əksinə dirəşmişəm. Mən də sənin üstünə çox gəldim. Amma sağ ol ki, sən mənim başa düşdün. Söz verirəm, təzə iş tapmaqda sənə kömək eləyəcəm. Reyhan, mən başqa iş axtarmayacağım. Həmən öz işimə gedəcəm və sənə göstərəcəm ki, orada bir problem yoxdur. Gedəcəksən, hə, yəni o qızın yanına? O qızın yanına yox. Öz işimə gedəcəm. Mən taksi işləyəndə də maşınıma min cür qadın minəcək. Nə bilsə, hamısı baş aşağı olacaqdır. İndi bir nəfərin sürücüsü olacam, o qadında da elə bir problem yoxdur. Normal adam oxşuyur. Əmin ola bilməzsən amma. Amma sən narahat olma. Sən əmin ola bilərsin ki, heç bir problem olmayacaq. Əmin ola bilərsin. Fidan da nəsə gəlib çıxmadım. Yox, iki ilti belə söhbət edəyər işin. Aa, Müşü tanır sanki. Onsuz da bu saat hamı sizdən toy gözləyir. Bir də gördün, Nadir də sənə gözəl bir təklif elədi.
Ama ben nesi ondan bile güzel bir teklif gözlemle. Niye? Bilirsen Nadir biraz bile... Mühasiyeti çok ağır değil. Belki yaşıyla ne alakadardı, o da olabilir. Ha, olabilir biraz ağır olandı ona göre. Ama sen isteyerdin ki olsun. He? Herden de öyle fikirleşirsek ki çok sevseydi mutlak eliyerdi. Yalan ne diyeyim. Görürüm de herden kızlar ellerinde bile renkli şarlar. Tutuklar, sonra oğlanlar kızlara şirin pambık alırlar. Ama bilirim ki bunu Nadir bana hiç vakit eləmeyecek. No, niye? Eliye de bilər. Ama Allah bütün bunlar bu şarlar, zerler, mişkalar. Bunlar hamısı olmasa da ama yanında təcrübəli bir adam olacak. Eğer başkalarında kız biraz səhv eləyən kimi oğlan kışkır bağır salırsa, senin yanında ama senin səhvləri ve dözümlü yanaşan, seni başa düşen təcrübəli bir yoldaşın olacağı. Çok vacibdir, çok yaxşı bir şey. Dersen Allah bir tərəfdən alanda o biri tərəfdən verir. Sən küçələrdə o istərini ortaya qoyanlara çok baxma, çok fikir vermə. Onların bir çoxlarının istəri heç gerçək deyil. Düzdürsən. Sonra olmayanda da biz pis oluruz. Ve ümumiyyətlə, heç vaxt özümü başqalarıyla, başqalarının həyatlarıyla müqayisə eləməm. Sən kimdənsə yaxşı da ola bilərsən, kimdənsə pis de ola bilərsən. Həmişə özünü özünlə müqayisə eləyirəm. Ve sosial şəbəqələrdə bütün o sürprizlərini, həyatlarını, sevgilərini ortaya koyanlara da fikir vermə. Onun arxasında hansı problemler, hansı dertler durur bilmirik. Düzdür. Heç kim görüm deyil kimi deyil. Bəli, düzdür. Ofa çok sağ. Sen sağ ol. Çay çayınız. Açın da biliriz de açın da biz bile. Rüya ne olur? Könül Nurami sana. Evde değil ki. Ben de bilirdim evde de. Emin vəziyyəti yaxşı değil Rüya. Ay da ben başımı itirmişim. Doğrudan necə oldu? Komadadır. Sana. Köylü eve bir adam gelmişti. Bir evi boşaldın. Ne? Bilmiyorum kimdin. Atama zeng edirəm, Ramiz'e zeng edirəm, hiçbiri cevap vermir.
Ben böyle tasavvur edemirdim. Bilmezdim ki gel sana bura. Güya sana susturmak basit. Çünkü sana ayrılanda ben senin gözlerine bakabilmeyeceğim, senden öz öze diyanabilmeyeceğim. Öyle diyebilmiyorum. Böyle kal. Bilim ki kardeşimin nefesi üstündedir. Xahiş edirəm, get xəstəxanaya gör necə oldu. Onda hər şey yaxşı olacaq, hə? Haradan bilirsən, bir zəng elə! Sakit ol da. Elman sənə demişdi ki, eləmə. Amma sən getdin, elədin. Az qalmışsan, arvad kimi ağlayasan. Yox, mən gedib təslim olacaq. Otur! Otur, otur! Sən Elmanın qardaşım çıxalımsan. Amma hələ də səni fikirləşir. Deyir ki, qalsın, getməsin, hər şey yaxşı olacaq. Elmanın qardaşım çıxalımsan.
Emin değilsen kızı ele alıp. Problemler yoktu ki bana. Geldim, geldim. Salam. Salam kızım, salam. Gel, gel içeri. Gel, geç. Kapıda durma. Gel, gel otağa. Geç. Kızım, kızım nasıl olur? Bu sizde kalabilir. Pis çıkmasın. Pul değil ki. Yok yok, narahat olmayın, pul değil. Anamdan kalan hatirelerdi. Elbette kızım. Adamın yüreği parçalanır. Aslında ona göre yok. Evimize bir adam gelmişti, dedi ki evi boşaldı. Niye? Kimdi ki? Bilmiyorum, ben tanımıyorum. Dedeyle atandan soruşarsan, onu da zengi edirem, cevap vermir. Başa düşmedim. Mahir evi niye satsın ki? Belki iş satmaktır. Belki dilim ağzım kurusun, belki. Belki kumarda uduzum. Ama yok da adam değişebilir. Elbette değişebilir. Yadıva geldi, bizim Meride İlgar attı, bir oğlan vardı. Gül kimi oğlan idi, sonra pis adamlara koşuldu. Ne bileyim, evin bütün var dövlətini, neyi vardı, hamısını sattı. Düzdeysen adam çetin bir seferliydi, sonra davamı gelir. Ama Mahir el adamdı, o göz açık adamdı, her şeyi görebilir. He. Bence de atam ölemez yani. Narahat olma kızım. İndi yakin neyse bir səhv oldu. Atan ortaya çıkar, her şey malum olur. Evet. Sen narahat ol. İnşallah, inşallah. Kızım çay getirim sen için bir stekan çay. Yok, içmiyorum, çok sağ ol. Yok, gelin getirin dün. Getirin. Onu da bir meme. Bir meme. He, al. Bir kızım. Al. Nigaran kaldı, koruyucu. Görüşürüz. Sağ ol. Gözlemirdin beni burada? Yok, gözlemirdim. Neyiniysen burada? Gelmişim o kızın payını vermeye. Ne danışsan sen? Gördüklerimi de sabahını soruşuram senden. Niye kömek ediyordun ona? Ha, bildiği kara kızın derdini. Kız yıkılırdı, ne eylemeliydin? Başka bir şey fikirleşerdin. Reyhan, sen özün de gördün ki aniden oldu her şey. Ne fikirleşirdin o vaziyette? Yaxşı, onda gidelim biz tanış öyle, gel. Reyhan. Hı. Ne Reyhan? Tanış öyle de ona bir iki sualım var. Görüm o yüzünü sürücü aktarı yoksa can güden. Sen başımı itirmişsin diyesen. Niye başımı itirmişim? Sen eğer bir sehfin, bir korkun yoksa niye bizi tanış eləmirsən? Ne diyeyim, dedim ki arvadım kıskançlı, gelip senin gözünü soğur ki evli ya. Ha, eynen belə dedi, koy həddini bilsin. Reyhan, git eve, otur evde sakitçe.
Heç kimə sədiməyəcəm mən. Bir abırçılıqdır bu. Olabilmez. Alo. Ata necəsən? Niyə? Ata evə bir adam gəlmiş, deyir ki, evi boşaldı. Necə yəni? Nə ziyanı? Sən ödəməlisən. Evdən çıxmasaq olmur. Emin, gözlü açarı verim, mətbəxə qoy hamısını. Yox, yaxşısı budur, mən qapının ağzına qoyum, gəlirəm. Görərsən. Araya qoyduğum məsafədə mani ola bilməyəcək. Sən mənim olacaqsan. Bacı. Həycan. Quşluğumu ver. Nə olub? Axtardığımı tapdım. Axtardığımı tapdın. Yəni? Yəni... Anamızı tapmışam. Yaxşı olacaq. Füqərəm bizi atıb getməyəcək. Elman Abbasadə sizsiniz. Füqar Abbaszadənin bu vəziyyətə düşməsinin yeganə şahidi sizsiniz. Onu kim bıçaqlayıb?